Sponsor Əlfət Qarazirə yağları. Bir Hüseyin adlı əsgəri üst düşmən əsgərinə bərabər. Yaşmadır gələndə qorxurlar. Uzaqdan məsələn geyimdən bilinir ki, məsələn branjilet kaskadan bilinirdi ki, bu Hüseyin adlılar da uzaqdan gördülər, qaçırdılar. Bildilər ki, bunları gördüksə ölümdür. Harada getdi, götürün, götürməli diyor ha. Ya başqa əlac yox. Biz Füzuli kimi yeri biz 14 günə də olsa götürdük. Uzun val gedirdi, valın bu tərəfə biz idi, arxası erməni idi. Danışıqlarını eşidirdi, yəni bizi görmürdülər. 30-40 nəfər keçirdi oradan, görmürdülər. Dostlar, videoya başlamazdan əvvəl sizinlə dəyərli bir məlumatı paylaşmaq istəyirəm. Diqqətlə qulaq asın. Gördüyünüz bu məhsul Əlfət qara zirə yağıdır. Əlfət şirkəti 2014-cü ildən Azərbaycanda təmiz qara zirə yağlarının satışını təşkil edir. Əlfət yağları birinci soyuq sıxımdır. 100% təmizdir və təbiidir. Minlərlə insan bu yağdan istifadə edərək müxtəlif xəstəliklərdən Allahın izni ilə şəfa tapmışlar. Vüsal Elşan oğlu Yaqubov 2001-ci il mart ayının 2-sində Bakı şəhəri Əhmədli rayonunda anadan olmuşam. 1 yaşımda müəyyən səbəblərə görə Sumqayıt şəhərinə köçmüşük. 2007-ci ildə Sumqayıt şəhəri 37 nömrəli tam orta məktəbin 1-ci sinifinə daxil olub 2018-ci ildə bitirmişəm. Bitirdikdən sonra Göyçay Dövlət İdarə Etmə və Texnologiya Kollecinə qəbul olmuşam. 6 ay oxuduqdan sonra təhsilimi dondurub, hərbi xidmətə yollanmışam. İlk dəfə gedib düşəndə quru qoşunlarında xidmətimə başladım. Ay yarımdan sonra, and içməmdən sonra Hüseyin adlı qüvvələrin seçimi ilə həmin hərbi hissəyə yollandım və 1-6 ay həmin hərbi hissədə öz xidmətimi davam etdirdim. Mən 4 gün qala bütün əsir yoldaşlarımla hazırlaşmışdıq təxsisə çıxış verildi və həmin çıxışa qədər də 8 ay durmadan təlimlərdə olmuşduq, dağ təlimlərində. Sizin sinəvinizdə olan bu nişanlar keçdiyiniz təlimləri göstərir. Bəli, bəli. Siz onlardan hansını keçmisiniz? Bunlardan dağ kursu, 2 dəfə dağçılıq olub, 2 dəfə dənizçilik olub. Bir dəfə ümumi dağ hazırlığı olub bir ay rayonunda. Yəni bu qədər təlimlərdən sonra döyüş əmri verildi. 27-si tezdən 6-ya 5 dəqiqə qalardı ki, yəni artilleriya atışı ilə döyüş başladı. İstiqamətimiz Kəlbəcər rayonundaydı. Sadəcə həmin gün erməni postlarına dəstək çox gəldiyi üçün yəni istiqamətimizi dəyişdik. 22 kilometr yarım dərinə yenmişdik. Postda 800 metr qalmışdı, yəni 4 gün qaldıq orada, növbət komanda ilə geriyə qayıtdıq. Geriyə qayıdanda gəldik Beyləqan rayonuna. Beyləqan rayonunda bir gün qaldıqdan sonra istiqamətimiz Cəbrayılın alınması idi. Yəni Füzulinin postlarından başladıq, başlayanda getdik. Horacizdən başladıq, Səncərlərlə keçəndə bizi Səncərdə rəhmətli Şükür Həmidov qarşıladı. Bizi qarşılayanda həm o sevindi, həm biz sevindik. O sevindi ki, yəni, Azərbaycanın Hüseyin adlıları gəlir. Biz də sevindik ki, yəni, bizi gülər üzlə qarşıladılar orada. Yəni, öz qoşunları ilə də əlaqəyə çıxdı ki, biraz da dözün, yəni, aslanlar gəlir ora, qonaqlarımız gəlir, qarşılayın. Maşının içində gedəndə yəni, rütbələrimiz gizlilər var idi, yəni, aramız yaxşı damısı ilə. Bizə deyirlər ki, yoldaşlar, bəlkə də bu, yəni, neçə dəfə çıxışa getmişik, bəlkə də bu axırıncı çıxışda, bəlkə də qayıdış yoxdur. Yəni, bizə adi gəlirdi, o qədər naqursqalardan çıxmışdıq, deyirdi, qayıdış yoxdur, nə olacaq. Getdi, bizi Cəbrayıl istiqamətinə gedəndə Füzulinin bir çox rayonlarından keçdi.
minalanmış sahələr çox idi. Yəni düşmən postları çox idi. Sahələrin sağ-solu postları idi. Həmin kəndi keçəndə val var idi. Valı açdıq, keçib meşəli bir yerə girməli idi. Biz keçəndə arxamızda olan əsgəri Ural gəlirdi. Komandir dedi ki, tez keçin, Ural gəlir çatır. Keçəndə arxamızdakı əsgəri Ural keçəndə gördü. Görəndə ki, biz şey elədik, aşkara çıxdıq. Yəni, plan alt üst oldu. Biz keçəndə Uralın sağ tərəfində oturan erməni əlaqəyə çıxdı. Rabitədə qaçaryan, qaçaryan qışqırırdı. Biz atış eləməməli idi. Mən başımı qaldıranda gördüm, tağım komandiri atış elədi. Bu sağda oturanı, əlaqəyə çıxanı vırdı. Biraz qabağa getmişdi, bir harca 100 metr olardı. Gördük, meşənin içində Ural dayanıb bu vəziyyətdə, elə bir arxaya verdi, üzü bir tərəfə gəlirdi. Üzü bir tərəfə gələndə mənim mən komandirim var idi. Yoldaş istir qaldırdı, baraban var idi, qumbar atan. Qumbar atanla vuranda Ural çevrildi. Çevriləndə hamı atışını yağdırdı Uralın üstünə, tez çıxdıq oradan. Yenə atışsız getdi, yüksəklik var idi, atışsız yüksəklik deyirlər. Yarımçıq səngər idi. Yəni ora istirahat üçün oturduq. Oturanda bizim rəhmətli Gizir Mehbaliyev var idi. Qayıtdı dedi ki, səs gəlir, tank səsi gəlir. Qumbar atanlar keçsin mövqeyə, hazırlasınlar məndə. Keçdilər, hazırladılar, biraz keçdi. Həmin yenə həmin Gizir dedi ki, kamaz gəldi ağzımızın içinə girdi, siz nə eləmək istəyirsiniz? Bunu deyəndə qumbar atanlar kamazı vırdı, vuranda atışı yağdırdıq. Vuranda şoför düşdü arxadan atanda, üzü mən, iki dənə əsgər yoldaşım var, onlara tərəf atırdılar. Atanda həmin şoförü susturdu, susturandan sonra iki dənə də kamaz gəldi. Düşmənə sursat gedirdi. Sursat bir də təminatı, yemək içmək gedirdi, o kamazları vırdıq. Vurandan sonra başladıq mərmiləri doldurmağa, ya sakit şəkildə dedi, yəqin qutardı da. Qutarandan sonra snayper var idi, Məmmədov Vüsal. Baxdı, dedi ki, şəxsiyyət gəlir sol tərəfdən, haradasa 350 metr olar məsafəmiz. Yol döngəsindən dönürdülər. Qabaqda da bunların komandiri gəlirdi. Bunu gələndə gördüm mən sağ tərəfdən bizdən kimsə elə bir ağlamaq səsi gəlir də. Başımı çevirdim ki, tam komandiri, yəni rol oynadı onlara. Onları özümüzə çəkdi, ölü bölgəyə salmaq istəyirdi onları. Kim idi tam komandiri? Tam komandirim Eyvazov Elvin idi, yəni rütbəsini deməyəcəm, Eyvazov Elvin idi. Gəldi, erməni dində bunlarla danışdı, dedi, Azərbaycanlılar məni öldürür, gəlin kömək eləyin. Yəni, ermənin kapitan qayıtdı ki, özünü təqdim elədi, dedi, kapitan filan kəs oldu, dedi. Çağırdı yanına, dedi, Azərbaycanlılar bizi öldürür, gəlin kömək eləyin, tam komandirim dedi. Dedi, Azərbaycanlılar nəyindən qorxsuz, gəlin yolları qırmağa. Bunu deyəndə tam komandirim başından vırdı uzaqdan. Buranda bu üzü üstə gedəndə qoymadıq yəni şəxsiyyət dala qaça. Dala qaçanda elə arxadan minamyotçiklərimiz var idi. Hamısı mərmilərə atdılar, məsafələrlə böldülər, hərəsi hamısının ortasına düşdü. Onlarda təxminən nə qədər əsgər olardı? Bir tabora yaxın deyə şəxsiyyət var idi. Bizdə 38 nəfər, sonradan bizə gəldi. Biz atışmanın axırlarına yaxın bizə qüvvə gəldi. Onları saldıq pusquya, qoymadıq çıxalar. Yəni o gündən sonra yəni bizim tağım tanındı. Həmin pusqudan sonra tanındı. Şuşaya kimi də dəstənin qabağında yəni bizim tağım gedib. Döyüşdən əvvəl də yəni biz tağım komandiri söz demişdi ki, bu tağım mən sizə deyirəm söz verirəm, döyüş olsa öz sözünü deyəcək. Həqiqətən deyil oldu. Tağım 38 nəfər, 40 nəfərlə deyək girdi döyüşə. Şuşaya gedib çıxanda 11 nəfər qalmışdıq. Aldığımız postları məruz eləyirdiniz. Sonra isə bizim digər qoşunlar. Bizə məsələn əlaqə çıxırdı ki, falan yer alınmalıdır. Al məruz elə, alınırdı ora, açmaq idi, alındı, məruz elədi ki, filan yeri alınıb, gözləyirdi, o bir qoşun gəlib otururdu, biz çıxırdıq orda, biz qabağa gedin. Bilirik, qardaşı! Oradan qayıtdıq, getdik üzü Cəbrail istiqamətinə, 2 gün. Palçıqlı sahələrlə yol getdi, cəyib çatdıq. Çatanda çıxdıq asfalta Cəbrayın girişinə. Kənd bomboş idi. Kənddə də Hüseyin Atlan alay yerləşirdi, 022 nömrəli. Hə, qara dokuydu. Hərbçilərin yaşayış yeri idi. Orada olanda getdik biz evləri arama-tarama eləyəndə, təmizliydi evləri. Bizim tağım
bir tağımız vardı. Sevimizden at şahsı, yani Cəbrail'i aldık, bayrağı zal sancmışdı girişə. Bu vaxtı da bizim arka tarafımızdan kamaz gəlirdi. Cəbrail'in sənə kuruq var, kuruq da. Atışı eşitdi, döndü, qayıtdı. Hamı kışqırdı ki, niye atışı elədi? Yani kamaz qayıtdı da. Üstündən 5-10 dəqiqə keçmədi, gördük 12 dənə pick-up gəlir. Yani onların xüsusən atlığa gəlirdi. Bizim o biri bölməmiz həmin mərkəzə girəcirdə bunların pick-up'larını pusquya saldılar. Pusquya saldılar, götürdülər bunların maşını. Biz də bölmüşdülər yolun sağına soluna. Mənim də balaca putqa kimi yer vardı. Oraya qoymuşlar ki, mühafizə dolu yolda. Qabağımda duran əsgər yoldaşım dedi ki, aşağıdan maşın gəlir. Çıxdım durdum yolun ortasında. Maşın gördüm, pick-up üstümə gəldi. Haradasa 60-70 metr məsafə var. Silahımı qaldırdım patbiresinə ki, yəni ermənisə vuracaq da, hamı vuracaq. Bir çatda silahı saldım aşağı, baxdım ki, yəni bizimkilər də bunların maşınlarına götürbə gəlmir. Ondan sonra başladı, oradan snayperlər işlədi. Düşmən snayperləri başladı, həqiqətən sürətli işləyirdi. Snayper, minamyot başladı işləməyə. Bir gün Cəbrəli mühafizəsini saxladıq. Sonra qayıtdıq gəldik biz Beyləqan rayonuna. Beyləqan rayonuna gəldik, bir gün yarım qalandan sonra istiqamətimiz Qubadlı Zəngilan idi. Sadəcə bu Şuşa söhbətinə görə istiqamət dəyişildi, Şuşa oldu. Getdi yenə Füzulidə düşdük. Üzü hərəkət elədi Füzulinin mərkəzinə. Mərkəzində yəni 14 gün aldıq o mərkəzi. 14 gündə bir günə 10 şəhid, 10 yaralı verdiyimiz yer oldu. Məsələn, Azıq kəndində 5 şəhid, 5 yaralı, 6 yaralı vermişdik. Biz Xocavəndin çıxışında 5 şəhid, 4 yaralı vermişdik. Yəni adicə 5 dəqiqənin içində. Yəni əsir düşəcəyimiz yerlər olurdu. Yəni erməni 10 metr məsafədə qalmışdıq, dumana düşüb azmışdıq. 10 nəfərlə çimən qarşı azmışdıq. Əlac yox idi deyə. Sonradan əsir yoldaşımız dedi ki, rabitə var. Yəni ona kimi 3-4 nəfərin əli qumbarada idi. Yəni yaxınlaşan oldu, çəkib partladacağıq özümüzü. Yəni başqa əlacımız yoxdur. Var əsir düşmək. Əsir düşməyin yəni təlimini keçiblər. Bildik nə cür hissdir. Var özümüzünkilər o naqruskanı verir. Var düşmən o naqruskanı səhv verir. Artıqlaması. Orada həmin vaxtda bizim iki dənizir yoldaşımız gəldi aşağıya. Bizi çağırdılar. Çağırdılar, duman idi. Bu çağıranda da erməni də yuxarı tərəfdən çağırırdı. Yəni bizim dili bilirdilər. Çox səlis danışırdılar. Yəni bizim gizirlər bala deyirdilər, gəl bala, gəl. Bala deyəndə bilirdik ki, yəni bizimkilərdir ki, danışığını tutmuşduq. Gəl, gəl deyəndə bilirsən ki, yəni ermənidir. Yəni bizim gizir yoldaşımız vardı, şəhid oldu. Öz əsgərlərlə gedəndə təpənin başında deyib ki, siz məsələn filan dəstəsiz. Deyib, hə, yəni Hüseyn atlılardır, gəl, gəl. Çatanda bunları hamısını öldürmüşdülər. Qaydanda gördük ki, əsgərlərlə bir yan-yana düzüblər bunları. Getdik Xocavənd istiqamətində, Xocavəndin Böyük Dağlar kəndində. Yolun solunda asfaltda, asfaltın aşağısı çaydır. Üzdə yuxarıdan ermənilər gəlir. Ermənilər gələndə atış əmri verildi ki, vırın, 4 nəfər gəlir. Dedi, yox, gözləyə, bunlar 4 nəfər deyil. Dedilər, 4 nəfər, gözlədik yenə də. Gördü, yox, daha cəzə 6 nəfər gəldi. 6 nəfər gəldi, arxadan da əllərinə belirlədilər ki, gəlin. Gələndə snayperlər vırdı bunları. Biz mənim qabamda uzanmışlar snayper. Bu vuranda snayperə vurdu, çəkildilər bu bir mövqeyə. Mən keçdim qabaq tərəfdən atanda, əsgər yoldaşım var idi, Aslan Mübariz var idi. Oradan atırdı silahla. Belə dikdə durmuşuq, dikin 70 metr aşağısı erməni baxırdı üzümüzə. Baxırdı, ağlayırdı, yalvarmaq kimi qışqırırdı. Əsgər yoldaşım atdı, dedi, Yaqubov tez yabıra, buradan ataq, atış çox bura gəlir. Getdim yana atanda, bir dəfə qalxdı, iki dəfə, üç dəfə, dördüncün qalxanda erməni qalxdı, ölüləri var idi, ölülərin arxasından qalxdı, silahı belə səpələdi üstümüzə. Mənim də qabağımda snayper qoyub gedmişdilər. Elə əsgər yoldaşım da mənə, yəni snayper olmasaydı ikimiz də şəhid olacaqdı. Bütün güllələr dəydi snayperə, yəni özümüzə dəysə də yüngülvari dəydi, yəni qırıntıları dəydi. Sonra çıxdıq həmin kətdən, həmin kətdə də 2 nəfər erməni var idi. Biz qabağa gedəndə, bizim o biri tağım gedəndə görüb 2 nəfər ermənidir. Mülki cəmaatın evini soyurdular. Yəni evlərində nə bahalı plakatlar azad dolandı. Qoyurlar. Erməni hərbiçiləri öz mülki cəmaatın evini soyurdu. Aynən soyanda bizim tağım gördü, başladı bunları vırmağa. Bir qasıcı girdi evin içinə.
Bizimkilər vırdı, bütün qumbar atanlarla vırdı, ev yandı. Bir evin içində yandı, bir maşın içində ölmüşdü. Bunu öldü, çıxdıq oradan getdi, azıq kəndinə tərəf gedəndə sanitarka gəldi, erməni sanitarkası. Dedilər, vırmayın, vırmayın. 2-3 maşın gəlmişdi, demişlər, vırmayın, amma biz atdıq. Dedilər, mülki cəmaatdır, silahsızlar, amma silahlılar çıxdı içindən. Atdılar bizə, biz həmin maşınları vırdıq, qaldılar, elə öldülər, qaldılar. Orada sanitarka gördü, əlac yoxdur, yekə qaz eliydi. Bizimkilər vırdı, patrulyasiya vuranda 6 nəfər arxadaydı sanitarkanın arxasında. Hə, 4 nəfər də qabaqda oturmuşdu. Aşırtdı bizimkilərin üstünə. Bizimkilər də qumbar atanı düşürdürdü dərəyinə. Hə, sanitarka dəydi qayıya, çevrildi. Yəni bizim əsgər yoldaşım vardı, Xızın şəhididir, İsa Yevalik. Düşdü kürəyinin üstünə sanitarka. Bütün buradan aşağıya kimi partlamışdı hər yeri. Bir şəhid... Özləri qəsdən aşırdılar. Hə, gördü, bizim şəxsiyyət düşür. Bildi ki, öləcəklər bunlar. O dedi, ölüləmsə, mənlə bir yerdə ölsünlər bunlar. Fırlatdı rolu, sanitarka açdı. Göydə fırlananda tutdu, aşağı-aşağıda o bir əsgər yoldaşlarımın üstündən girsin. Yani bir dənə şəhid həmin uşaq oldu orada. Qalanlar ağır yaralandı. Düşdü oradan həmin bir şəhid, 3 yaralı var idi onları çıxartmağa. Yenə bizi atışın altına saldılar. Bir şəhid 3 yaralı çıxartmağa düşəndə 5 şəhid 4 yaralı verdik. Mənim əsgər, öz tağımın əsgər yoldaşlarım vuruldu orada. O biri tağımdan vuruldu. Bir yerdə xidmətə başladım uşaqlar. Maksimum yatmadığımız 2 gün olub. Maksimum az qaldığım, açsız qaldığımız yəni 4 gün olub. Ermənim də daxması var idi. Qıpqırmızı paslı suyu 40 litr gətirdilər. Yəni 40 litr su heç 40 saniyə qalmadı. Paslı, qıpqırmızı paslı suyu əsgərə içdi. Gəldik Füzulinin özünə, mərkəzdir, böyük yerdir. Bir dənə hərbisi var orada, təminatdır. Obşi, sursatçat ambarı oradadır. Oraya girəndə sepə açıldıq, obşi, bütün korpus açıldı sepə. Girdik ora, girə bilmədik. Axşam girdik deyə, axşamda icazı yoxdur hansısa bir rayona, kəndə girəsən. Girəndə gördük ki, arzı 150 metr, 200 metr qabaqdan qalxdılar ermənilər ayağa. Onlar da açılıb sepə gözləyirdi. Qalxdılar ayağa, biz tez çəkildik dala. Dala çəkildik, gəldik təpədə oturduq. Qadağan olmuş mərmi var, kaset mərmi. Kaset mərmini atdılar. Atdılar, elə bir biz səngəri dərin qazmışdıq özümüz üçün. Tez girdik səngərin içinə, yəni sıxılmış vəziyyətdə oturduq. Hər an gəldi səngərinin 5 metr, 10 metr qabağına düşdü. O da düşəndə yəni şumlaya-şumlaya gedir. Tezdən durduq, hərəkətə başlayanda biz təpəni belə düşürdük, buradan mərkəzə girməliyik. Təpəni belə düşəndə başımı çevirdim mərkəzə baxdım, mərkəz sağımdaydı. Gördüm, kəndin içindən, rayonun içindən bir dənə işıq yandı, tank idi. İşıq yandı, deyirəm, səs gəldi, atdı. Sağa çevirib baxanda gördüm, fırlana-fırlana gəlir mərmi. Fırlananda hamı yatdı yerə, mərmi elə bizim çox üstümüzdən keçdi, qabaq solumuzda təpə var idi, o təpəyə dəydi. İkinci də gəldi elə dəydi, üçüncü gələndə o biri dəstənin əsgəri var idi, Samuqdan idi. Gəldi təpənin düşəndə, dəydi təpəyə, elə bir bunun vakumu vurdu, ürəyi patladı içərindən, şəhid oldu orada. Bir dənə şəhid oldu, sonra girdi Füzulinin içinə. Orada deyir, mənə həddindən artıq çox idi, yəni sıxılmışdılar orada, bütün o elə bir qüvvəsi ora yığmışdı. Orada hərbisədə atışma oldu, xeyli erməni öldü orada. Orada bir dənə şəhid verdi, 2 dənə yaralı verdi. Yaralıları təxliyəyə göndərdik, koordinatdan verdik gəlib aparsınlar. Üzü biz çıxdıq, bizə əlaqəyə gəldi ki, gördük Kamaz gəldi, bizim Kamaz. Bir dənə yaralımızda qoymuşduq yolun qırağına, yəni üzündən yüngül yaralanmışdı. Demişdi, ehtiyac yoxdur, qalsın, təxliyə getsin. Bu keçəndə elə biz qoyduq yolun qırağına getdik. Biz gedəndən sonra tank gəlib asfaltına. Bunlar da asfaltın qırağındadır. Bu da özünü müdafiə etsin, hə, özünü müdafiə etsin qaldırıb tankı atıb, yaxın məsələn. Tankın üstündə pulemyotu var. Yəni çevirib, yəni atmasaydı, yəni bir dəqiqə yaşayır. Onun da yanında o biri yaralılarımız var idi. Yəni tank çevirib bir dəfə vurmuşdu, yəni boynum buradan sındırmışdı. Amma halbuki üzündə yara var idi. Amma nə yaxşı ki, tankın içindəkilərə düşməmişdi. Düşsəydi, o bir yaralılarımızı öldürəcəkdilər. Amma bir yaralılar bir dəqiqə sağdılar. Xocavənddən çıxdıq, Sığınaq kəndi var. Getdik Sığınaq kəndinə. Kəndə girəndə
Bir zabitlə bir əsgərimiz düşdü minaya. Kəndicə gördülər, kəndin meşənin içindən gəldi. Meşənin girişini tez bazar minaladılar. Minalayıb üstünü yarpaqla örtmüşdülər, çıxmışdılar. Bizim baş leytenant gedəndə getdi səhv cığırına. Bu cığırına gelməkdən bu biri cığıra girdi. Bir dənə o gürültünü eşitdi, bir dənə qışqırdı ki, ayağım. Özü deyir, baxdım, bu ayağıma ki, bu ayağım yerindədir, deyir, sevindim. Ona deyir, belləyəndə gördüm, burdan aşağı yoxdur. Ayağını tullamışdı. Gətirib yəni qabağımıza qoydular, bizə qışqırdılar ki, heç kəs baxmasın ayağına. Bizim o bir tağım arxadan gələndə, həmin cığırda, eyni nöqtədə bir dənə də əsgərimiz düşdü minəyə. Yəni, onu da eyni yerdən ayağım, bir də barmağını aparmışdı. Əsgər yoldaşım gətirib çöp verdi yeməyə. Yeyə baxıram, qıraqdan o bir əsgər yoldaşım qayıtdı, Əhmədzadə rəmiş ki, biz Yaqubov, Yaqubov, deyirəm, eşitirəm, deyir, şəxsiyyət gəlir. Yəni, bizim formada şəxsiyyət gəlir. Dedim, mənə ola bilsin kömək gəlməlidir. Sonra fikirləşdim ki, bizə kömək gecə saat 1-ə çatasıdır. Bizdə kartabor var, kartaboru gəlib 1-ə çatasıdır gecə. Saat hardasa 5-6-dır. Dedim, mən yenəndə baxıyor kimdir. Nəsəsə getdi bu qırağa. Mən başımı çevirdim sağa baxanda, gördüm palçıqlı ağ rəngdə pikapdır. Daldala çıxır. Arxasında da şey var, NSVP var, premiot. Arxaxıya çıxanda baxıram, kaska uzaqdan bizim kaskaya oxşuyur. Millordun kaskasına, deyim, kömək olar bizə. Dedim, vuraram, vətənxani çıxaram, vurmaram, erman olar, bizi öldürər. Gəldi, gəlirəsa 40 metrimə çatanda mən gördü, gözün nişancağa qoydu. Onun da mərmi cülləsinin biri 12-17-dir bu boydan. Yəni, girəndə adamdan 7 kilo ət aparır. Gəldim, mənə görəndə gözün qoydu nişancağa, mən də silahı qaldırdım, bastım, atmadım. Yəni, mandraj gəlir bir anlıq adama, qoruyucunu açmamışdım. Qoruyucunu açan kimi tətiyə bastım, burasından girib, burasından çıxmışdım. Yəni, vuran kimi başını qoydu şeyə, plemiyota. Əli qaldı tətikdə. Mən də qabağıma dəmir qoymuşdum, yenə qabağıma vırdı vırdı. Dəmirə dəyilir, güllənin askolu düşdü boynuma. Başladı buramı yandırmağa. Arxamda çalaydı, düşdüm çalıya, burası silahı saxlamadım. Arxa patpresindən ancaq içəridəkilərə dəyirdi. Mən dedim ki, Allah, bu bura çıxsa, yəni sən özümüzü qoru da, bu bura çıxsa heç bir tam sağ qalmayacaq. Bunu dedim, 2 saniyə keçdi, atış kəsdi. Atış kəsdi. Başımı qaldırdım ki, az 30 metrimdə saxlayıb, qapılar açılıb, giriblər meşəyə. Mən də istifadə edirəm fürsətdən, silahımı, sunkamı götürdüm, burdan elə bir ora qaçdım. 10 metr, 15 metr sağa. Mən qaçanda buranı raketçi ilə vurdular, qumbaratanla vurdular. Yəni, 5-10 saniyə çəkmədi. Mən keçəndə işığı gördüm ki, işıq getdi. Keçəndə dəydi mən çıxan mövqeyə. Tam komandizanı çağırdıq. Dedi, nə olub? Dedim, bəs şəxsiyyət gəlir. Ondan sonra bildik ki, pikapın biri mən vuran idi. Onun qabanda bir dənə pikap var imiş. Ondan sonra da 12 nəfər şəxsiyyət var imiş. Hamısı yəni xüsusi təyinatlılar idi. Mən burdan elə bunu vurmaqlarım yaxşı oldu ki, bunlar qabaqdaşlar da qorxdular, düşdülər dəriyə. Düşməyindən getdilər bizim o biri tağım var, o biri tağımdan atışdılar. 4 gün qaldıq o kətdə, onlar özlərinin öz həmin kətdə sursat anbarı var idi, böyük bir sursat anbarı. Gecə əsir yoldaşım mənə durğuzdu ki, durdur, zarafat elədi ki, ordu gəlib qabağa. Baxdım birə, dedim, nə yaxşı. Durdu dedi, zarafat elədi, bana özləri öz sursat anbarlarını vurdular. Bütün elə bir səhərə kimi partlayış etdi də ancaq. Mərmilər hara gəldi, səpələnirdi. Yəni, biz şey çəkinirdik ki, yəni, buralara da gəlib düşə bilər. Yəni, neçə dəfə həmin kətdə yəni, böyrümüzə mərmi düşdü. Yəni, onun vakumuna da düşdük biz. 5 dəfə həmin kətdə vakuma düşdüm, yüngül düşdüm. Yəni, ağır düşənlər var idi, yəni, gelmişdi qospitallara da gəlib sonra. Mən yüngül düşdüm Allahdan. Çıxdıq, getdi, üzü daşaltı istiqamətindən keçirdik. Daşaltıya girmədik. Daşaltının solu ilə keçəndə aşağı uzaqdan gördülər bizi, başladı minamiyot vurma. Onların da minamiyotu yəni snayper kimi vurur, nöqtə vurur. Qaçın koridoruna 2 kilometr qalmışdı. Qaldıq orada mühafizədə. 2 gün dəhlizi mühafizə elədik, durbindən baxırdıq. Baxanda ancaq gördük ki, mülki camaat kəndi boşaldır, maşınlar dayanmır, işləyir. Sonra da KAMAZ, təkər dolu KAMAZlar gedir. Yəni, təkər də mövqe üçündür. Təkər dolu KAMAZlar Şuşanın içində gedir. Biz getdik Şuşaya qalxdıq. Dəhlizə qalxdıq, dəhlizə çıxdıq. Bizə hamı sevindi ki, Laçın dəhlizindəyik, Şuşaya az qalıb. Orada da belə ziqzaqvari yol gedir, sonra dönür. Elə həmin o ziqzaqvari yolu dönəndə aşağıya çıxdıq. Başladı minamiyot döşəməyə. Yəni, bizdən qabaqdan da, elə eyni nöqtədən girmişdik. Bizdən qabaqdan önce o biri bölməmiz yaşma yəni, qıra-qıra gedmişdi. Yəni, hər tərəf meydi idi. Getdik, biz Hüseyniyəndə yaşma istiqamətini dəyişdik. Daşaltın əks istiqamətindən girəndə biz Şuşanın girişindən qabaqda 2 təpə var. Bir təpəni aldıq, həmin təpədə də Hüseyn atlılar idi, bizim formadaydı. Çıxanda yəni məhətlər qaldı ki, bizim gizirlə üzbəyə çıxdı ki, bizim döyüş formadaydı. Eyni bu nəyinindəkindən ondadır.
baxdı belə, silahını atdı, qaçdı. 5 nəfər silahını atdı, qaçdı Şuşanın içinə tərəf. Şuşanın içində qalxanda bir dənə UAZ qalxdı içəri. Yəni sağımız asfalt idi, sağla qalxanda. Əlaqəyə çıxdılar ki, UAZ-ın içində dedilər polkovnik var. Yəni UAZ vurulsun. Həmin UAZ-ı vurdular, yandırdılar. Bir dənə sanitarka çıxırdı Şuşanın içindən. Sanitarkanı da bizim o bir dəstə saldı pusquya. Yəni belə döyüş şeyindən götürəndə, qanunundan götürəndə sanitarka vurulmamalıdır. Amma onlar sanitarkada sursat daşıyırdılar, hərbiçi daşıyırdılar deyə məcburiyyətdən vurulmalı idi o. Hə. Hə, belə ancaq yaralı daşınmalıdır. Hə, onlar daşıdıqlarına görə bizimkilər vurdu onları. Vurdu, həmin təpədə qaldıq, 2 gün əlaqəyə çıxdıq. Yə, 2 gün sonrakı təpədə də 4 nəfər erməni qalıb, ancaq qumbaratan atır, baş qaldırmağa qoymur. Biz də elə bilirik ki, təpə doludu erməni ilə. Bizim baş gizri var idi, snayper gətirdilər daxili qoşunlar. Snayperlə bunun üçün vurdu. Birin haatı dəymədi. Ki, axırıncının haatı dəydi buna da. Dəydilər, yaralı-yaralı qaçdılar. Qaçanda biz hücum elədik toplu şəkildə. Özümüz öz qərar verdik ki, durun girik təpiyə. Yəni, Allah Allah deyə-deyə qalxdıq təpiyə. Təpəni aldı. Təpənin elə bir meşəli kimidir, belə təpə. Aşağısından ta yuxarısına kimi kurqavoy səncər qazıblar. Döyüşə başlayanda da 2100 güllə ilə girmişdim. İmin Şuşan girişində 2 paçka güllə qalmışdı. Düşdüm səncərə, səncərə düşəndə gördüm qabağımda belə sink var. Sinki açdım ki, hamısı güllədir. Hamı yığdı üstünə. Bunu yücə güllələr yığanda gördüm səs gəlir. Belə biraz düşürsən aşağı, çıxırsan asfalta, 100 metr məsafəmdən gördüm ki, Xankəndindən gələn yol. Orada bir dənə yol gedir, Laçın koridoru. Buradan gəlir ayrılır, bu Şuşaya qalxır, bu burulur Xankəndiyə. Gördüm Xankəndindən belə tankın döndüyünü gördüm. Gördüm üzü bizə gəlir. Hardasa 100 metr məsafə qaldı. Baxdım belə dedim səncərdə gizir var idi, gizir quliyə. Dedim gizir quliyə dedi eşidirəm. Dedim bəs Allahın olsun qıracaqlar da bizi. Dedim nə olub? Dedim tank gəlir, biz çatır biz tərəfə. Siz nəsiniz nəfərsiz? Biz də səncərə girmişik, qalanlarımız o biri səncərlərdədir. Güllə doldururuq. 7-8 nəfərik. Dedi hamı girsə səncərə. Yəni səncərə də burdan olduğuna baxmayaraq, yəni tankın bir dənə mərmisinə biz qarışıq salacaq torpaq. Gəldi 100 metrimizə dayandı. Lüləni bir tərəfə çevirəndə dedim, yəni başqa çıxış yolu yoxdur. Ya bizi vurdular. Dedi, başını salın aşağı, saldı. Mənim qabağımda sink olduğundan həmin gizir dedi ki, bəs Yaqubov, sən qabağında sink var, sinkin böyründən boylan, biz çıxsaq başımızı görsənir, sən sink qoymayadın bax. Çıx oradan bax, gör neynirlər. Söndüm, baxdım, gördüm lüləni çevirdi biz tərəfə, tankın lüləsini. Lən çevirəndə vahimə gəldi. Çevirəndə gördüm 4 nəfər düşdü tankdan. Düşdülər, başladılar mən öz leşlərini axtardılar, yaralılarını axtardılar. Bilmirlər siz var. Ha, bilmirlər. Bilirlər gəlirik. Prost bilmirlər həmin təpədən baxırıq bunları. Bizim bunları qovanda Şuşanın üstündə xaç var. Xaça qalxmışdılar, xaçın üstündən atırdılar. Bizim o bir dəstənin bir manqası aşağıdan gedəndə qayıtdı, erməni ilə çıxdı üzbəüz. Erməni buna deyir ki, gəlmə mina var. Əşər belə duruxdu. Dedi, hardadır mina? Bu da elə bir dənə o sözü bilirdi ki, mina var. Başladı ermənilə qırıldama. Qırıldayanda əsgər bunu vurdu sinəsində. Sinəsində gülləni vurdu, açdı orada. Tankdan düşənlər başladı yaralıları axtarmağa. Biz sakitcə durduq. Bunlar təzədən tapmadılar, mindilər. Tank gülləni çevirdi, arxasını verdi, getdi Xankəndinin içinə. Xankəndinin içinə girəndə biz işte qalxdıq Şuşanın içinə. Şuşanın içinə qalxanda baxmayaraq cəsarətlər var idi. Yəni bizimkilər qıra-qıra gelmişdi. Sağ qalan ermənilər də var idi. Girdik Şuşanın içində, getdik. Bülbülün evi var orada. Polat Bülbüloğlunun atasının evi. Keçdik oradan, onun da qabağında qaladır. Qalanın içində çatdıq. İçində çatanda bizimkilər girdik ki, qalanın içində mövqeylənələr. Tankla qalanı vurdular. Əsgər yoldaşlarım qala töküldü, qaldılar daşların altında. Daşların altından çıxartdıq, elə bir heç nə olmayıb da bunlara. Durdular, dedilər, hə, dedi, bir dənə ayağımızın üstünə zandan çıxıb, yüngül var əzmiş, heç nə yox. Yəni, dedilər, dala göndərək, dedilər, yox. Yenə səz deyilin, gedən deyilik. Davam. Hə, davam. Gəldi, üzü Şuşi kəndə getməli idi. Gecə qaldı orada, getdik, əsgər yoldaşlarımla getdim, təminat gətirdim əsgərlərə. Gətirəndə ki, saat 10-da çatdıq, 10-da da çıxdıq orada. Hərəkət oldu. Çıxmağımızla getdik. Üzü Şuşi kəndə gedəndə... Şuşi olar deyilik də Şuşi, yoxsa kəndin adı Şuşidir? Şuşi kənd deyirlər də, Şuşanın kəndi deyil, əbə Şuşadan sonraki kənddir. Taşaltıdır, Şuşanın mərkəzidir, sonra Şuşi kənd, Xankəndi istiqamətinə gedir.
Getdik ora, bizə deyirlər ki, bazardığınız qədər qabağa gedin. 50 metr qabaqdan bizim gizir qaçaqca geldi qabağa, cihazla baxdı, gecə görməklə. Yəni onların da gecə görmələri çox süper idi. Yəni bir şey ki, divarın arxasındakı istiliyi səhər göstərir. Yəni insanı görürdün sən cihazda. Baxdı, gördü ki, üç tərəfimiz ermənidir. Bir dənə arxamız bizimkilərdir, onlar da hələ gəlib çatmıyor. Gördük, boydan boy, hamısı uzanıblar, açıblar səhifə, gözləyirlər. Yəni geçsəydik, biz də 600 nəfər, bütün dərslərə birləşib 600 nəfər gedirik. Biz gedəndə gizir dedi, durun, hamı çökdü yerə, baxdı ki, iki nəfər oradan gəlir, 10 nəfər buradan gəlir, işıqla gəlirlər. Bunlar ateşkəsi bilir, atmırlar. İcazı yoxdur atmağa. Bunlar atmadılar, biz bilmədik deyə, biz tez təşvişlə nə bir çəkildik dala. Dala çəkildik, görəm, tam komandiri gəldi. Dedim, bəs rayona, kəndə girməyəcəyik. Dedi, ateşkəs olub, sakitdir. Dedim, onda girmirik kəndə. Deyir, sənə deyirəm, sakitdir. Mənim, gəlib birdən-birə kimdəsə ateşkəs inanarsam. Yəni, o boyda zülmətdə gəlir. Dedim, ateşkəsdir, ateşkəsdir. Yatdım. Tezdən saat 6-5 olardı. Gördüm, tam komandir durğuzur. Niyə yatmışsınız, niyə yatmışsınız? Durun, qırğın düşəcək. Həmin kəndə də girəndə demişlər, əməlli başlıca qırğın olacaq, atışma güclü olacaq. Mən 4 dənə darağım var idisə, 16 dənə daraqla girmişdim. 3 dənə qumbara ilə girmişdim. 2 bundan oyanası yoxdur. Hər hansı bölməndə döyüş hazırlığı 49-a düşəndə 49%-ə. Bölmə ehtiyata çəkilməlidir, yəni təxliyə getməlidir. Bizim döyüş hazırlığı 41-ə düşmüşdü. Amma biz də yenə gedib Şuşanı almışdıq. Bizim də tağıma döyüşdən qabaq tağım komandiri Amansızlar adı vermiş ki, Amansızlar tağımı döyüşdə sözünü deyəcək. Həqiqətən də dedi. Girdi, dedilər, gəlin, atsalar belə atmırsınız. Dedik, niyə? Dedi, ateşkəs olub, yəni qutarıb hər şey atmayasınız. Ateşkəsin səhərsi günü tezdən biz durduq yuxudan, daşdan düzəlmişdi özümüzə səngər. Duranda qırağa çəkildik, qırağa çəkiləndə atış gəldi. Tez qaçdım, girdim səngərə, dedim, yoldaş istir, bəs atırlar, deyir, narahat olmayın. Sonra mən əsgər yoldaşımı durğuzdum, atlılar atlılar. Bu durdu qırağa çəkiləndə, ləb ikimizin arasından snayper atdı beni. Atanda səs eşdirsən də, cildi gəlir, cildi. Tez yatdıq yerə, dedi, yenə atırlar da. Dedi, narahat olmayın, içi batırlar. Onlar da içirdilər, ancaq içkili vəziyyətdə olurlar. İçkili vəziyyətdə heç nədən çəkimdə çıxırlar, atırlar. Yəni, insan qızır bir anda, çıxır, atır. İşte durduq, yenə atdılar, gəldi, yenə səngərin ayağımızın altına dəydi. Yenə əlaqəsi dedi, ana rahat olmayın, sizə deyirik, heç bir problem var. Ondan sonra təhvil verdik, Millordu gəldi, Millordiya təhvil verdik, postu çıxdıq. Postu verib çıxandan sonra gəldi, evə də yerləşdik. Ardasa 5 həftədə oranın mühafizəsində qaldıq. Şuşan mühafizəsində. O, ümumiyyətlə, Can Prezidentin əmri ilə Şuşanı Hüseyin Atlan mühafizə eləməli. Onun əmrinə oranın mühafizədə qaldıq. Hər dəfə də dəyişirdik. Artıq Şuşa təmiz boşaldılmış. Şuşa təmiz boş idi. Azərbaycan ordusu yerləşmişdi orada. Gizirimiz var idi. Erməni ilə üz-üzə çıxdı. Erməni pulemyotu boşaltdı bunu. Yəni, o cürünə adam aşmadı. Həqiqətən, Dəmirov siyahimdir, yəni Beyləqan rayonu şəhərindir. Hər kəs də tanıyır onu. Yəni, öz soyadı kimi dəmir kimi idi. Yəni, bir əlindən tonik vuran adam idi. Yəni, aşmadı. O qədər güllədən sonra yıxıldı. Yıxılmağı ilə də başını qaldırdı, baxdı əsgərlərinə. Həzdən başını qoydu, ondan keçinmişdi. Yəni, o cürünə uşaqlar idi bizdə. Hətta biz İsmailə təlimdə olanda Türkün Hüseyin atları gəlmişdi. Baxırdılar, yəni mərtdə qalmışlar ki, əsgər bu dağı ata necə çıxır? Yəni maşının çıxa bilmədiyi yerə bunlar necə çıxır? Yəni, o cürünə günlərdən bu cür nəticəyə gəldik, çıxdıq. Yəni, üstümüzdə olan gizirlər, tam komandiri, rəhmətli, tam komandiri mavini var idi, axırıncı buraxılış idi, leytlən. O da elə mənim yanımda can verdi. Axırıncı sözü oldu ki, Yaqubov nəfəs alamıram. Yəni, onu dedi, əlimi sıxdı, biz gələndən sonra keçindi oraya. Bir şey də mən deyim ki, mən döyüşdən gələndən sonra mən o boyda şəhid yoldaşlarımın şəhid olmağından təəssüf olduğum qədər
Gəldim evdə, yəni atamın, anamın saçının ağarmasını gördüm. Çox elə bir söndüm də mən bir anlıq. Çox, həddindən artıq çox ağarmışdı. Atamın da yüzündə saqqal olduğundan mən hələ dərk eləmirdim. Əmim şəhid olmuşdu. Laçın rayonu Güləbik kəndində minəyə düşmüşdü ambulans. Minəyə düşəndə cəsədini əsir götürmüşdülər. Hansı ki o ambulans, mən az öncə sizin atanızla söhbət elədim, o video görüntüləri də var. Bəli, bəli. Əsgər Kamazın yanından keçir. Yəni o keçməsə əsgər Kamazı düşəcəkdim inə. Həmin o ambulans sürən sizlə? Bəli, bəli. Mənim əmim şəhid Fəxrəddin yanımda. Biz onda bir məhdə qaldıq ki, yəni bir-iki yerinə girdik, evlərinin padvallarına, əsgərlərin üstlərini axtaranda, yəni narkotik vasitədən belə çıxırdı üstlərində, klok-klok ya çıxırdı, yəni evin padvalında meşokla belə var idi. Ancaq narkotikdən, içkidən istifadə edib döyüşürdülər. Yəni belə onlar, hamı bilir ki, özləri də bilirlər ki, yəni onların o ürək yoxdur ki, onlar da öz ürəklərlə döyüşərdir. Qardaşım, sən deyə bilərsən mi, sənin siyahında nə qədər erməni leşi var? Valla biz tağımla elə Loridlənin başımız sağa-başa pizə-pizə gedirdik. Döyüşdən sonra biz hərbi hissədə qərargaha gələndə mənə rəsmi olaraq göstərdilər. Düz mən də inanmadım ki, bu qədər. Rəsmi olaraq göstərdilər ki, 155 dənə. Dedilər, sənə leşin var. Dedilər, harada eləmişsən? Dedim, valla heç özüm də bilmirəm. Mən sizdən görəm. Düz belə də deyərəm, tağımın adından deyərəm, hamının adına ki, ondan çoxdur. Rəsmi olaraq o qədər göstəriblər mənə ki, yəni bu qədərdir səndə. 155 dənə. Biz hal-hazırda sizin səhhətiniz necədir? Səhhətim bir həftəyə qədər yuxusuzluğum çox idi. Gecələr məsələn o vəziyyət idi ki, şəhid videosuna baxırdım gecə. Gündüz vaxtı baxırdım, məsələn, elə də təsirləm. Pis olurdum, amma elə də gecə vaxtı ki, qaranlıq düşürdü. Şəhid videosuna baxırdım, yəni hətta hönkür-hönkür ağladığım olur. Mən şəhid yoldaşlarıma baxırdım, hönkür-hönkür ağladığım olur. Yata bilmirdim, səhər saat 8-də, 6-da yatırdım. İndi yəni şükür Allah, müalicədən sonra biraz düzəlib yuxu sistemi. Psixoloji, yəni mən psixologiyada qalsa da, yəni heç vaxt inanmıram, yəni unudam onu. Yəni o düzələn şeydir. Bəs hal-hazırda nə işlə məşğulsunuz? Hal-hazırda yəni heç bir işlə məşğul deyiləm. İstərəm ki, dövlətin güc strukturlarında, yəni fərqi yoxdur nə iş olur olsun, dövlət işində yəni canla başla vətənimə xidmət etməyə hazıram. Sonda onu demək istəyirəm ki, burdan şəhid analarının əllərindən öpürəm, qarşılarında baş əyirəm. Şəhid analarının, atalarının. Yəni, minnətdaram ki, o cür oğul böyüdüblər, şəhid olublar. Yəni, mən bu dəqiqə burada danışıramsa, yəni, onların sayəsində deyək ki, sağ qalıb danışıram. Yəni, məkanları cənnət olsun, nur içində yatsınlar. Qazilərimizə də Allahdan şəfa diləyirəm. İnşallah tezliklə aramıza qayıdalar. Yəni, döyüş yoldaşlarıma da buradan onu çatdırmaq istəyirəm ki, nəsə oldu, yalnızdayım. Azərbaycan Respublikasının Ali Baş Komandanı Cənab İlham Əliyevə öz dərin təşəkkürümü, minnətdarlığımı bildirirəm ki, mənim bu əziyyətimə qiymət verib, yəni Vətən Müharibəsi Qəhrəmanı adı ilə mənə təltif eləyib. Mən də bacardığım qədər ömrümün axırına kimi bu ada layiq olacağımı, adı qoruyacağımı yəni söz verirəm. Şükür Allah ki, biz istəyimizə nail olduq. Qarabağ Azərbaycandır. Sponsor Əlfət Qarazirə yağları. Qarazirə yağı qədim zamanlardan bəri insanlar tərəfindən bir çox xəstəliklərin müalicəsində istifadə olunur. Həmçinin bu yağ immuniteti gücləndirir və orqanizmin işini stabilləşdirir. Bu yağı həm böyüklər, həm də uşaqlar profilaktik məqsədlə il boyu istifadə edə bilərlər. Əlfət şirkəti Efiopiyada birinci soyuq sıxımla əldə edilmiş 100% təbii qarazirə yağlarını sizə təqdim edir.